Salam kanalımızın değerli izleyicilerim. Mən riyaziyyat müəllimi Füsali Şahbazova. Bugün sizlere natural ədədlər bölməsini izah edəcəm. Mən sizlere natural ədədləri bir hissədə də izah edə bilərəm. Lakin bu sizin öyrənməyiniz üçün çox da effektiv olmayacaq. Ona görə natural ədədləri bir neçə hissəyə ayırıb, hər hissəni detaylı şəkildə misallar üzərində sizlere çatdırmağa çalışacağım. Siz də öz qələm və dəftərinizi hazırlayın və mənimlə birlikdə misalları işləməyə başlayaq. Bugün birinci olarak ne öğrenirik? Bugün birinci olarak ədədlər haqqında mərtəbə və sinif anlayışı, eyni zamanda tək və cüt ədədləri öğrenirik. Gəlin, çox vaxt itirmədən dərsimizin izahına keçək. Deməli, ədədlər. İlk əvvəl gəlin birinci növü öyrənək. Rəqəm və ədəd anlayışlarının fərqini öyrənək. Biz bilirik ki, hər hansı bir dili öyrənərkən, Azərbaycan dili. İlk əvvəl nəyi keçirik biz birinci sinifdə? Nəyi öyrənirik? Hərifləri öyrənirik. Hərifləri öyrənirik ki, onlardan sözlər yaradıb Azərbaycan dilində və yaxud da hər hansı bir dildə artıq danışmağı və yazmağı bacaraq. Riyaziyyatda da hərflərin rolu rəqəmlər oynayır. Biz rəqəmləri öyrənirik ki, onlardan istifadə edərək ədədlər yaradaq və ədədlərdən istifadə edərək artıq misalları və məsələləri yaratmış olaq. Deməli, bizim rəqəmlərimiz hansılardır? Gəlin baxaq. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9 rəqəmidir. Limitli sayda bitti. Rəqəmlərimiz bu qədərdir. 10 bizdə artıq bir ədəddir. Çünki onu yaratmaq üçün mən 1 və 0 rəqəmlərindən istifadə etmişəm. Deməli, rəqəmlərimiz necədir? Rəqəmlərimiz limitli saydadır. Deməli, rəqəmlərimiz haqqında ən böyük rəqəm hansıdır? Sualım verib cavab ala bilirəm. 9. Ən kiçik rəqəmimiz hansıdır? 0. Bu şəkildə cavablar ala bilirəm. Ədədlərimiz isə rəqəmlərdən istifadə edərək yazdığımız ifadələrdir. Məsələn, 5 ilə 6-nı istifadə edək. Nə yarada bilərik? 56 ədədin yarada bilərik. 65 ədədin yarada bilərik. 3-ü, 4-ü, 5-i istifadə edib 345 yaradıram. 9-u istifadə edib 2 0 istifadə edib 7 istifadə edib 9007 yaradıram. Və bunlar hara kimi davam edir? Sonsuzluğa kimi. Sonsuzluq işarəsi bu şəkildə ifadə olunur. Sonsuzluğa kimi. Deməli, mənim ədədlərimin bir limiti yoxdur. Sonsuzluğa qədər gedir. Və bu zaman nə olur? Mən ən böyük ədədimiz hansıdır sualına cavab verə bilmirəm. Rəqəm və ədəd anlayışını öyrəndik. İndi gəlin ədədlərin öz aralarındakı fərqlərə baxaq. Nədir bu? Ədədlər bir neçə növə ayrılır. Riyaziyyatda. İlk əvvəl öyrənirik natural ədədləri. Natural ədədlər hansı ədədlərdir? Saymaq üçün istifadə etdiyimiz ədədlərdir. Baxın, mən bura yazdım saymaq üçün. Bu nə deməkdir? Və natural ədədlər N hərfi ilə işarə edilir. Saymaq üçün deyəndə nəyi nəzərdə tuturuq? Məsələn, mən bir sinifə daxil olmuşam və oradakı stolları sayıram. Necə başlayıram saymağa? 1, 2, 3, 4. Baxın. 0, 1, 2, bu şəkildə saymadım ki, xeyr. Və yaxud da mənfi 5, mənfi 4, xeyr. Necə saymağa başladım? 1, 2, 3, 4, bu şəkildə saymağa başladım. Və təbii ki, ən böyük natural ədədim hansıdır? Neçəyə kimi saya bilərəm? Sonsuzluğa qədər, istədiyim ədədə qədər saya bilərəm. Deməli, bu da hara kimi gedir? Sonsuzluğa kimi gedir. Ən son natural ədədimi bilmədiyim üçün, kiçik N hərfi ilə işarə edirəm. Birdən kiçik N kimi olan bütün ədədlər natural ədədlərimdir. Tam ədədlər isə nədir? Tam ədədlər Z hərfi ilə işarə olunur riyaziyyatda. Tam ədədlər odur ki, riyaziyyatda natural ədədlər, müsbət ədədlər olduğu kimi onların mənfisi də var və eyni zamanda sıfır da var. Bu ədədlərə də artıq hamısı birlikdə tam ədədlər yaranır. Yəni, mən mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3 və getdi. Biz bilirik ki, ən kiçik tam ədədimiz hansıdır? Baxın, ən kiçik natural ədədimiz sualına cavab verə bilərik. Bəli, verə bilərik. Cavabımız 1-dir. Ən kiçik natural ədədimiz budur. Amma ən böyük natural ədədimiz yoxdur. Amma ən kiçik tam ədədimiz hansıdır? Bilmirik. Çünki mənfi ədədlər özü də sonsuzluğa kimi. Burada mənfi sonsuzluğa doğru gedir. Əgər bu tipli xırda məsələləri də bilmiriksə, kanalımızda sıfırdan riyaziyyat dərsləri var. Orada ən xırda məqamlara toxunmuşuq. Orada elə ilk dərsi izləsəniz, çox gözəl şəkildə orasını başa düşəcəksiniz. Bu isə
müsbət sonsuzluğa kimi gedir. Deməli, tam ədəd dedikdə, mən nə ən kiçik tam ədədimi deyə bilmirəm, nə də ən böyük tam ədədimi deyə bilmirəm. Bu arada onu da qeyd edeyim ki, biz dediyi rəqəmlərdən istifadə edərək ədədlər yaradırıq. Bu rəqəmlər özü də bir ədəd olmağı bacarır. Yəni, 9 özü də rəqəm olsa da ədəd kimi də istifadə edilir. Məsələn, çantada 9 ədəd qələm var. Burada artıq 9 rəqəm yox, ədəd kimi istifadə edildi. Tam ədədləri bitirdik, keçək rasyon ədədlərə. Rasyon ədədlər riyaziyyatda Q hərfi ilə işarə olunur. Bunların işarəsini xahiş edirəm, öyrənək. Rasyonal ədədlər necədir? Rasyonal ədədlər belə ifadə edə bilərik. A bölünsün B şəklində ifadə edilə bilən ədədlər rasyonal ədədlər hesab olunur. Yəni, bunu kənara qoysaq belə deyirik. Kəsr şəklində ifadə edə biləcəyimiz ədədlər rasyonal ədədlərdir. Məsələn, 2-də 1, 10-da 9 bu şəkildə. Eyni zamanda, gəlin maraqlı bir şey deyək, 4. 4 rasyonal ədəddir. A deyirsiniz. 4 axı natural ədəddir, müəllim. 4 tam ədəddir axı, indi dediniz. Rasyonal ədəd deyil. Baxın, dostlar, 4 ədədin, mən natural ədədim. Necə yaza bilərəm? Kəsir bölmə deməkdir, düzdür. Hər hansı bir iki ədədin bölünməsindən 4 alınır mı? Təbii ki, məsələn, yaza bilərəm. 4 bölünsün 1. Yaza bilərəm buna 8 bölünsün 2. Yəni, bunlar kəsir olaraq nə olur? 1-də 4, 2-də 8. Bu şəkildə olur. Yəni, 2-də 8-i misal üçün yazdım. Mənə 4-də 1 kifayətdir ki, 4-də 1 deyirəm, çaşıb. 1-də 4. 1-də 4 kifayətdir ki, artıq 4-ü rasional ədəd şəklində göstərə bilim. Deməli, 4 nədir? Rasional ədəddir. Eyni zamanda, mənfi 7-ni necə göstərə bilərəm? 1-də mənfi 7 şəklində göstərə bilərəm. Burada A və B tam ədədlər olmalıdır. Onu da diqqətinizə çatdırım. Aha. 1-də mənfi 7 şəklində göstərə bilərəm. Deməli, bu ədədlərimiz bizim rasional ədədlərimizdir. Keçək irrasional ədədlərə. İrrasional ədədlər i hərfi ilə işarə olunur. Və bura nələr daxildir? Bura, belə desək, konkret bir cavab ala bilməyəcəyimiz ədədlər daxildir. Məsələn, kökün altından çıxa bilməyən ədədlər. Mən kökdə 2-dən ədəd çıxartmağa çalışsam, 1 tam 4, 3, 4, 7, hələ bu mənim bildiyim qədərdir. Bu davam eləyir. Bitmir bu, bitmir. Ona görə mən nə deyirəm? Kökdə 2-dən mən konkret bir ədəd ala bilmirəm. Ona görə o mənim irrasional ədədimdir. Məsələn, başqa bir ədəd deyək, kökdə 7, irrasional ədəddir. Və yaxud da bizim də riyaziyyatda əslində dəqiq qiymətin bilmədiyimiz, özümüzdən deməyək de, ilk x-in üçün istifadə etdiyimiz ədədlər var. Məsələn, pi. Deyirik ki, pi-ni biz 3,14 şəklində qəbul edək. Amma pi ədədi əslində çox böyük bir ədəddir. Ona görə pi ədədi irrasional ədəddir. Məsələn, y ədədi irrasional ədəddir. Bu ədədlərimiz irrasional ədədlərdir. Həqiqi ədədlərə gələk. Həqiqi ədədlərdə r hərfi ilə işarə olunur. Hansı ki, bu r, mən bunu deyim, real, elə bil ki, sözünün baş hərfidir. Real, həqiqət, real hadisələr. Həqiqət, hadisələr. Həqiqi ədədlər. İndiyə qədər bu, dedim ha, natural ədədlər, tam ədədlər, rasyon ədədlər. Baxın, onların hamısıdır, bütün ədədlər. Belə bir sual gəlmiş ola bilər və yaxud da gəlməmiş də ola bilər. Nə deyə bilərik? Deyə bilərik ki, məlim, niyə əlaqə? Yəni, niyə belə bir şeyə ehtiyac duyuruq ki, bu ədədlərə həqiqi ədədlər deyək? Elə ədədlərimiz məlumdur. Hamısı da ədəddir. Elə ədədlər deyək də, yəni həqiqi ədədlər deməyə niyə ehtiyac duyuruq? Ona görə ki, riyaziyyatda kompleks ədədlər hissəsi də var. Orada i kvadratları, mənfi kvadratları və s. şəklində ifadə edilir. O ədədlərdən bu ədədlər ayrılır. Ona görə həmin bu ədədlər həqiqi ədədlər adlanır, ədədlər yox. Amma mən ədədlər desəm, artıq bütün riyaziyyatda istifadə etdiyim, hətta kompleks ədədlər də ora daxil olar. Amma həqiqi ədədlər ona görə deyirəm ki, indi istifadə elədiyim, indi sizə çatdırdığım ədədlər də həqiqi ədədlər. Bu qədər. Bu hissəni öyrəndik. İndi gələn təkmilləşdirmə sualları ilə mövzunu detaylı şəkildə dərk edək. Deməli, görək, bu nədir? Deməli, keçək öyrədici tapşırıqlarımıza. Nə deyir bizə? Deyir ki, hər rəqəm rasional ədəddir. Aha, bir dənə rəqəmimizi götürək. Məsələn, ürəyim nə götürmək istəyir? Nə götürək? 4. 4-ü götürək. 4 ədədir. Mən 4-ü rasional ədəd şəklində, yəni A bölünsün B kimi ifadə eləməyi bacarıram mı? Bacarıram.
1 də 4. Düzdür? Düzdür. Deməli, mənim hər rəqəmim rasional ədəd oldu mu? Oldu. Deməli, bu ifadəmiz düzgündür. Sonra ikinci sual. Hər müsbət, baxın müsbət, hər müsbət tam ədəd natural ədəddir. Müsbət tam ədədlərimiz hansıdır? 1, 2, 3, 4, bax tam ədəddirlər, həm də natural ədəddirlər. Fikir verin, deməli nədir bu? Doğrudur. Sıfırı bura qarışdırmayın. Təbii ki, sıfırı nəzərə almırıq. Sıfır çünki natural ədəd deyil. Baxın, axırıncı suala. Sıfır natural ədəddir. Xeyr, sıfır natural ədəd deyil. Çünki mən saymaq üçün istifadə edəndə sinifə daxil olub 0, 1, 2 bu şəkildə saymıram. Sıfırdan istifadə eləmirəm. Sonra üçüncü, hər tam ədəd natural ədəddir. Hər tam ədəd deyirsə, bura mənfi 2 də daxildir, 0 da daxildir, 2 də daxildir. Baxın, yuxarıda müsbət tam ədəd deyirdi. Yəni, sadəcə 2-dən söhbət gedirdi və natural ədəddir. Amma hər tam ədəd, yəni bütün tam ədədlər mənfi 2-nin özü 0, natural ədəd deyil. Bu ifadəmiz yanlışdır. Keçək 4-cü ifadəyə. Hər irrasional ədəd rasional ədəddir. Biraz fikirləşək. İrrasional ədədlər nə idi? Konkret bir həlli yoxdur kökdə 2. Yazdım kökdə 2. Rasional ədəddir. Məlim, ola bilər. Niyə? Biz kökdə 2-ni yazarıq. Kökdə 2 bölünsün 1. Olacaq da rasional. Xeyr. Nə dedim mən bayaq? Dedim ki, buradakı A və B nə olmalı dedim. Tam ədədlər olmalıdır. Bu, daxildir işarəsidir. Amma burada A olan bu kökdə 2 irrasional ədəddir. Tam ədəd deyil. Ona görə nə deyirik? Deyirik ki, hər irrasional ədəd rasional ədəd ola bilməz. Heç bir-biri ilə əlaqəsi belə yoxdur. Hər həqiqi ədəd irrasional ədəddir. Baxırıq, hər həqiqi ədəd. Həqiqi ədəd dedikdə nəyə nəzərə tutduq? Dedik, natural ədədlər də ora daxildir, tam ədədlər də ora daxildir, sonra rasional ədədlər özü də daxildir. Bu da irrasional ədəd idi. Məsələn, natural ədədə bir dənə yazaq, 1. 1 eyni zamanda, elə birin özünü götürək, 1. 1 natural ədəddir, həm tam ədəddir, həm də rasional ədəddir, yəni bir də bir şəklində yazaram. Bunlar rasional ədəddir, xeyr, əlaqəsi belə yoxdur, yanlış ifadədir. Bu arada mən bura bayaq x-i qoymuşam, bunu deməyi unutduq, bunu da deyək. Deyir ki, hər rasional ədəd tam ədəddir. Rasional ədəd yazaq, məsələn, 5-də 2. Məsələn, 6 da rasional ədəddir, düzdür. 1-də 6. Bu tam ədəddir. Bu düzdür. Amma axı deyir bizə hər rasional ədəd. Burada yəni mən 5-də 2 də götürə bilərəm. 5-də 2 tam ədəddir. Xeyr, tam ədəd deyil. Yəni bu da yanlışdır. Son olaraq qaldı hər mənfi, baxın, hər mənfi deyir. Hər mənfi tam ədəd rasional ədəddir. Nə götürək? Məsələn, mənfi 2. Mənfi 2 rasional ədəd eləyə bilərikmi? Bəli, edə bilərik. Mənfi 1-də 2 eləyirik. 1-də mənfi 2 eləyə bilirik. Deməli, hər tam ədəd rasional ədəd olmuş olur. Bunlar bu şəkildə, məncə artıq bu dərsdən heç bir problemimiz qalmadı. Bu arada, ədədlər haqqında maraqlı başqa misallar deyim, qələmləri dəyişim. Sizin qarşınıza nələr çıxa bilər? Onlar haqqında danışaq. Çıxa bilər ki, buradan yazım, ümid eləyirəm, görərsiniz. Belə bir şeylər çıxa bilər. Məsələn, dediyi ən böyük ədədimizi deyə bilmərik. Amma belə çıxa bilər. İki tip misal çıxa bilər. Bunlar nədir? Bir, gəlin buranı silim. Burada izah edeyim. Aha. Bir, çıxa bilər. Misal bir. Mən buradan yazım sizə. Misal bir. Belə bir şey çıxa bilər. Ən böyük... Ən böyük. İki rəqəmli ədəd. Natural ədəddir. Natural ədəd. Nədir ən böyük iki rəqəmli natural ədədimiz? Ay, sağ olun, 99. Bu, heç. Bu, getdi. Bir də misal iki tipi var. Bu nədir? Bu da odur ki, rəqəmləri fərqli sözündən artıq istifadə edirik. Rəqəmləri fərqli, baxın, rəqəmləri fərqli, ən böyük natural ədəd. Qısa olsun deyə baş əriflərini yazdım. Bu zaman nə olur? 99-da rəqəmləri görürsünüz, eynidir. Deməli, rəqəmləri fərqli, ən böyük ədəd dedikdə, ən böyük rəqəmi birinci yazıram. 9, sonra da 8. Oldu 98. Ən kiçikdə necə eləyirəm? Normalda ən kiçik, məsələn,
3 rəqəmli ədədimizi götürək. Misal, bir dəqiqə. Qələmimizi dəyişək, qırmızı olsun. Ən kiçik 3 rəqəmli ədəd. Aha, natural ədəd. Ən kiçik 3 rəqəmli natural ədəd. Hansı ədədimizdir? 100. Baxın, ən kiçik 3 rəqəmli ədədimizi soruşdu. Amma bizə desə ki, rəqəmləri fərqli. Bu arada ən böyük 3 rəqəmli ədədimiz hansıdır? 999. Rəqəmləri fərqli ən böyük 3 rəqəmli ədədimiz hansıdır? Aha, 987. Vəssalam. Bəs rəqəmləri fərqli ən kiçiyinə. Ən kiçik 3 rəqəmli ədəd. Baxaq. Yəni eyni şeydir, sadəcə rəqəmləri fərqli sözü var. Rəqəmləri fərqli, elə bil ki belə. Rəqəmləri fərqli ən kiçik 3 rəqəmli ədədimiz hansıdır? Çoxuz buna belə bir cavab verirsiniz. 123. Ən kiçik ədəd deyirsiniz. Ümumiyyətlə ən böyük dedikdə böyük rəqəmdən başlayırıq kiçiyə doğru. Ən kiçik dedikdə isə kiçikdən başlayırıq böyüyə doğru. Amma burada unutduğumuz bir məqam var. O da nədir? Biz sıfır rəqəmi istifadə eləməyi unuturuq. Ən kiçik ədədimiz bizim 123 deyil. Axı, 1-dən, 2-dən, 3-dən qabaq da bizim sıfır rəqəmimiz var axı. Sadəcə mən nə dedim? Dedim, ən kiçiyi yazarkən kiçik rəqəmdən başlayırıq. Mən sıfırdan başlayan bir rəqəm yaza bilməyəcəyimə görə nə edirəm? Məcbur 1-i birinci yazıram, sonra 0-ı yazıram və ardıca 2-ni yazıram. Deməli, rəqəmləri fərqli ən kiçik 3 rəqəmli ədədim hansıdır? 102-dir. Ən kiçik, ən böyük 2 rəqəmli, 3 rəqəmli, 4 rəqəmli ədədlər də bu şəkildə tapılır. Gəlin, çox vaxt itirmədən keçək növbəti sunumumuza. Və növbəti dərsimiz mərtəbə və sinifdir. Burada artıq biz mərtəbə və sinif anlayışını öyrənirik riyaziyyatda. Deməli, dostlar, riyaziyyatda siniflər var və siniflərin daxilində yerləşən mərtəbələr var. Baxın, real həyatda mərtəbələrə qalxırıq və mərtəbələrdə siniflər olur. Riyaziyyatda burada siniflərin daxilində mərtəbələr yerləşir. Mərtəbələrimiz, bunlar təbii ki, buna bir neçəsini yazmışıq, mərtəbələrlə siniflər. Amma da bunun davamı da var. Sadəcə bizim istifadə edə biləcəyimiz qədər biz qeyd eləmişik. Deməli, bunu ən yaxşı ədəd üzərində göstərək bunlar nə deməkdir? Ümumiyyətlə, bir ədədi biz mərtəbə və sinif anlayışlarından istifadə edərək oxumaq və ya göstərmək istəyiriksə, sağdan sola doğru hərəkət etməliyik. Və siniflərə 3-3 ayrılır sağdan. Baxın, 3-ü və bu da vəssalam. Bu şəkildə ayrılır. Baxın, bu birinci hissə təkliklər sinifi baş hərflərini yazıram. Milliklər sinifi, milyonluqlar, buna M-yı yazın və milyardlıqlar sinifi. Bu da M-yı, Q olsun, milyardlıqlar sinifi. Baxın, bu siniflərdir. Bəs mərtəbələr nədir? Mərtəbələr də siniflərin daxilində yerləşir dediyi. Baxın indi, təkliklər sinifindən yuxarısında yazıram. 1 təklikdir, 8 onluqdur, 3 yüzlükdür. Deməli, baxın, bu təkliklər, onluqlar, yüzlüklər. Bizdə nədir? Təkliklər sinifi. Milliklər, 10 milliklər, 100 milliklər. Bizdə nədir? Milliklər sinifi. Sonra milyonluqlar, 10 milyonluqlar, 100 milyonluqlar nədir? Milyonluqlar sinifi. Baxın, bu şəkildə davam edir. Baxın, bu millik, bu 10 millik, bu 100 millik. Bu artıq yuxarıya yazdığımız mərtəbələrdir. Amma ayırdığımız hissə isə siniflərdir. İndi gələk, bizə ümumiyyətlə bu dərsi deyəndə nə tipli suallar çıxa bilər qarşımıza. Burada biz nəyi öyrənirik? Mərtəbə vahidini öyrənəcəyik, mərtəbə vahidlərinin sayı haqqında öyrənəcəyik və mərtəbə qiymətini öyrənəcəyik. Bir də bunlardan əlavə, ədəddə neçə təklik var, neçə təklik var, neçə onluq var. Bunlar haqqında da misal üzərində mən sizə göstərəcəm. Deməli, mərtəbə vahidi nədir? Mərtəbə vahidi, baxın, bura qeyd eləmişəm. 1 və 0-lardan ibarətdir. Yəni, məsələn, bu ədədimizi deməyim. Biraz kiçik bir ədəd götürüm və böyük yazım. 465. 465-də 5 nədir? 5, baxın, mərtəbələri yazıram. Bu, bir sinif donsuz, 3-3 ayrıldı. Və hansı sinif olub? Təkliklər sinifi. Niyə? 5 təklikdir, 6 onluqdur, 4 isə yüzlükdür.
Ve sinifə bunun təklifləri, sinifə də mərtəbələri də bunlardır. Mərtəbə vahidi bunların ifadə şəklidir. Baxın, 5-in mərtəbə vahidi 5 təkliklərdə durur baxın. Təkliklər mərtəbəsidir. Təklik vahidi 1-dir mərtəbə vahidi. Onluğun mərtəbə vahidi 10-luq. Baxın, 10-dur. 10. Yüzlüyün mərtəbə vahidi isə 100-dür. Və salam. Milliyin mərtəbə vahidi siz deyin. Bəli, ay sağ olun, 1000-dir. 10.000, 4 dənə 0, 1. 10.000 şəklində, 10.000-liyin mərtəbəsi də dediyimiz kimi 10.000-dir. Baxın, bunlar mərtəbə vahidləridir. Mərtəbə vahidlərinin sayı bəs nədir? Mərtəbə vahidlərinin sayı, burada neçə dənə məsələn 1 var. O mənaya gəlir. Məsələn, mərtəbə vahid 1 deyil. Burada neçə dənə 1 var? 5 ədəd. Yəni, elə burada duran ədəddir. Burada neçə dənə 10-luq mərtəbə vahidinin sayı var? 6 ədəd. 6 ədəd bizim 10-umuz var. 6 ədəd 10 var. Yəni. Burada neçə dənə yüzlük mərtəbə vahidinin sayı neçədir? 4-dür. Ay, sağ olun. Bunu da başa düşdük. Baxın, deyirəm, mərtəbə duran rəqəm nəzərdə tutulur mərtəbədə. Məsələn, yüzlük mərtəbəsində duran 4 elə yüzlük mərtəbə vahidlərinin sayıdır. Mərtəbə qiyməti isə o deməkdir ki, baxın, bura nə yazmışam? Mərtəbə vahidi vurulsun onun sayına. Məsələn, gəlin 465-in üzərindən gedək. 465 ədədində 6 ədədini götürək. 6 ədədini götürək. 6 ədədinin mərtəbə vahidi neçədir? Təklik 10-luq. 10-luqda durub, düzdür? Baxın, mərtəbə vahidi. Neçə oldu? 10. Bəs, neçə ədəd idi bu? Mərtəbə vahidinin sayı neçə idi? Neçə dənə 10-luq var idi? 6 ədəd. Mərtəbə vahidinin sayı. Bu da neçədir? 6. Bəs, bu ümumiyyətlə qiymət olaraq nəyi bildirir? 6 ədəd. Burada rəqəm olaraq dura bilər. Anasında onun qiyməti nədir? Baxın, 10-luqda mərtəbə qiyməti. Bunu da necə tapırıq? Həmin bu mərtəbə vahidin 10-u. Vururuq 6-ya, deyirik 60. Vəssalam. Bitti. Bunun üzrə baxan kimi artıq mərtəbə qiyməti neçədir? 400. Bu neçədir? 5 vurulsun, 1, 5-dir. Vəssalam. Bu çox asandır. İndi gəlin misallar üzərindən bunu sizə daha detaylı şəkildə göstərim. Baxırıq, buradan bir ədəd vermişəm mən, 673 ədədi. Buradan yazım, daha rahat görək. 673 ədədi vermişik. Gəlin birlikdə bunların mərtəbələrini yazaq. Təklikləri mərtəbəsi, onluqlar mərtəbəsi, yüzlüklər mərtəbəsi. Afərin. Deyir, hər rəqəmin mərtəbə vahidini göstərin. 3-ün mərtəbə vahidi 1, 7-nin mərtəbə vahidi 10, 6-nın mərtəbə vahidi 100. Afərin. Hər rəqəmin mərtəbə vahidlərinin sayını göstərin. Neçə ədəd birinci mərtəbə vahidinin sayı neçədir? 3. Neçədir? 7. Yüzlük mərtəbəsindəki vahidlərin sayı neçədir? 6. Afərin, bir afərin daha. İndi gələk üçüncü sualda kim bildisə, ona ayrıca afərin deyəcəm. 7 rəqəminin durduğu yerin mərtəbə qiymətini göstərin. Yəni, söhbət burada nədən gedir? 7 rəqəminin durduğu yerin mərtəbə qiymətindən gedir. Fikirləşin, fikirləşin sizdə. Aha, deməli ki, əvvəl neyirik? Deyirik ki, bunun mərtəbə vahidi 10-dur. Sayı da 7-dir. Neçə oldu? 70. Kim düz tapdı? Sən düz tapdın. Əminəm, səni təbrik edirəm. Artıq bu bağlı heç bir sualımız qalmadı. İndi gələk nəyə? İndi bir də gələk, baxaq. Bəzi suallara ki, bu suallar bizim qəbularımızda, buraxılış imtihanlarımızda da düşüb. Nə deyir sual birdə? Deyir, 7645 ədədində neçə təklik var? Təklik nədir? 1-1-1. Yadınızdadır. Biz aşağı siniflərdə nə keçirdik? Deyirik, bu bir dənə təklikdir. Yan-yana olan 3, 4, 5, 6, 7, 8, 9, 10. Düzdür, 3, 4, 5, 6, 7, 8, 10. 10 dənə. Bu isə nə deyirdik biz buna? Deyirdik, 10-luqdur. Ya hatırlayırsınız mı? Bu birlikdir, bu təklikdir. Baxın bu şəkildə. İndi burada da deyir ki, neçə təklik var? Yəni, 7645-i mən yaratmaq üçün neçə dənə təkliklə birlərdən istifadə edirəm? 7645 ədəd. Düzdür, düzdür. Amma indi gəlin bunu necə belə baxan kimi, yəni məntiqi budur. İndi necə eləyirik, belə eləyirik. Biz dedik sağdan sola doğru mərtəbələri sayırıq. Baxın, təklik bizə nəyə soruşur? Təkliyi. Adını çəkdiyi yerdə dayanırıq.
Təklik dayandıq. Harada dayandıq? Elə 5-in altında. Deməli, neçə təklik var? Elə 7645. Aşağısında dayandığımız ədəd də daxil olmaqla o ədədə kimi hər şey götürülür. Neçə təklik var idi? 7645 təkliyimiz var idi. İndi baxın, sual 2-yə. 60789 ədədində neçə millik var? Gəlin, sayaq. Təklik, onluq, yüzlük, millik. Aha, harada dayandıq? 0-ın altında. 0-dan, baxın, bu hissəni götürürük. Deməli, neçə millik var imiş? 60 millik var imiş. 60 millik. Aydındır mı? Gəlin, baxın, bunun üzərində başqa fərqli şeylər göstərim. 7645 ədədində neçə onluq var? Sualı veririk. Sayırıq. Təklik, onluq. A, 4-də dayandıq. Deməli, neçə onluq var imiş? 764 onluğumuz var imiş. Sual 3. 635.292 ədədində 2 rəqəminin mərtəbə vahidlərinin cəmini tapın. Mərtəbə vahidi nə idi? 0 və 1-lərdən ibarət idi. 2 rəqəminin. 2 burada durub, 1 də burada durub. Gəlin, birinci mərtəbələri tapaq. Təklik. Aha, 2 təklik mərtəbə vahidindədir. Onluq, 1-də nə? Yüzlük. 2 yüzlük mərtəbə vahidindədir. Təkliyin mərtəbə vahidi neçədir? Ay, sağ olun. 1. Bizə nə soruşur? Mərtəbə vahidlərinin cəmini. 1. Yüzlüyün mərtəbə vahidi neçədir? 100. Cavab nə oldu? 101. Və beləliklə bu misallar bu hissənin də sonuna gəldi. Artıq bu hissəyə aid biz rahat şəkildə mən bilirəm sözünü istifadə edə bilərik. İndi gələk tək və cüt ədədlər haqqında danışaq. Tək və cüt ədədlər, dostlar, deməli biz bunları əsasən araşdıraraq öyrənəcəyik. Necə? Əvvəl gələn təriflərə baxaq. Cüt ədədlər 2-yə tam bölünən, 2N şəklində göstərilə bilən ədədlərə cüt ədədlər deyilir. 2N şəklində nə deməkdir? Məsələn, 7-ni mən 2 vurulsun göstərə bilərəm. 2 vurulsun nə 7 deyilir? Heç, indi deyəcəksiniz 3,5. Yox, burada hər hansı natural ədəddən söhbət gedir. Göstərə bilmərəm. Amma, baxın, 8-ə. 8-ni göstərirəm. 2 vurulsun 4. Baxın, 2 vurulsun N şəklində göstərə bildim. 2 vurulsun N şəklində göstərilə bilmək bu deməkdir. 2 N şəklində göstərilə bilən ədədlərə cüt ədədlər deyilir. Və sonu 0, 2, 4, 6, 8 rəqəmləri ilə bitən bütün natural ədədlər cüt ədədlər hesab olunur. Tək ədədlər isə sonu 1, 3, 5, 7, 9 rəqəmləri ilə bitən ədədlərdir. Məsələn, 19 bizim tək ədədimizdir. Məsələn, belə bir ədəd yazın. 135.389. Sonu ilə bitib? 9 ilə bitib. Deməli, bu bizim tək ədədimizdir. İndi gələk araşdırmaya. Araşdırmanı necə edirik? Bəzən bunları əzbərləməyimiz də istənilir, amma əzbərləməyə ehtiyacımız yoxdur. Niyə yoxdur? Çünki biz bunları bilmək üçün hər hansı bir iki tək ədəd, iki cüt ədəd götürərək özümüz yoxlaya bilərik. Məsələn, təklə təkin cəmin bizdən soruşur. İki dənə tək ədəd götürürəm. Nə götürürüm? 1 və 3. 3 və 5 də götürə bilərəm, 3 və 7 də götürə bilərəm. İstənilən, sadəcə mən xırda ədəd götürürəm. Yəni, böyük olmasının bir mənası yoxdur. Tək ədədləri götürdüm. Baxıram, təklə təkin cəmi. 1 ilə 3-ün cəmi, ikisi də təkdir, düzdür. 1 ilə 3-ün cəmi, 4. 4 necə ədəddir? Cüt. Deməli, təklə təkin cəmi cüt ədədiymiş. Təklə təkin fərqi. 3-dən çıxıram 1-ə. Necə eləyir? 2. 2 necə ədəddir? Cüt. Bu arada 1-dən 3 çıxırıq. Mənfi 2, mənfi 2 də cüt ədəddir. Və onu da qeyd edeyim ki, 0 da cüt ədəddir. Təkdən təki çıxanda da cüt ədəd etmiş oldu. Məsələn, 7-dən çıxaq 3-ü. 2-si də tək ədəd. Necə eləyir cavab? 4. Cüt ədəd. Təki təkə vuraq. Məsələn, 1 üçün 3. 3, 5-in 15. Baxın, hər zaman tək ədəd alınır. Təki cütə vuraq. Məsələn, bir dənə tək ədəd götürürük 3, bir dənə cüt ədəd götürürük 2. 3 kimi neçə eləyir? 6. Necə ədəddir? Cüt. Deməli, təki cütə vuranda cüt eləyir. Eyni zamanda vuruqların yerini dəyişəndə hasil dəyişmədiyi üçün cütü təkə vuranda cüt eləyir. Yəni, bu nə deməkdir? 3 kimi 6, burada da 2 üçün 6. Məsələn. Təklə cütün cəmi. Məsələn, 3 ilə 2-nin cəmi. Neçə eləyir? 5. Yəni, tək ədəd. Cütlə cütün cəmi, məsələn, 2 ilə 6. Neçə edir? 8. Yəni, cütlə cütün cəmi
cüt bizə verir. Cüzü cütə vuraq. 2 4'ün 8, yəni cüt ədəd. Cütdən cütü çıxaq, 4 çıxılsın, 2 cavab 2, yəni cüt ədəd. Baxın, araşdıraraq bu şəkildə rahat şəkildə görürük. Əzbərləməyimizə ehtiyac yoxdur. Bir də üslü qüvvətlər var. Oradan görünür dəqiq bilmirəm. Mən buradan yazım sizin üçün. Nədir bu? Tək üslü n, yəni tək ədədlərin üslü qiyməti, məsələn, 3 üslü 1. Neçə eləyir? 3. 3 üslü 2. 9. 3 üslü 3. 27. Fikir verin. Alınan bütün ədədlər necə ədədlərdir? Tək ədədlər. Deməli, tək üslü n necə olur? Tək olur. Baxın, buradan qeyd edeyim. Tək üstü n nə olur? Tək olur. Təki buradan qeyd elədim. Sonra, cüt üstü n. Gəlin, baxaq. 2 üstü 1, 2-dir. 2 üstü 2, 4-dür. 2 üstü 3, 8-dir. Alınan bütün ədədlər necə ədədlərdir? Cüt ədədlərdir. Deməli, cüt üstü n, yəni cüt ədədlərin üstü qiyməti hər zaman bizə cüt ədədi verir. Burada bir istisna var. Nədir o? Cüt ədəd üstü 0. Baxın, cüt ədəd üstü 0. Nə dedik? Dedik, cüt ədədin üslü qiyməti bizə cüt ədəd vermiş olur. Həqiqətən də yoxlaq. Bir dənə istisnamız var. O da nədir? Cütün üzəri 0, 1. O da nədir? Tək ədəd daxı 1. Vəssalam. Bir dənə cüt üstü 0, 1-ə bərabərdir. O da nədir? Deyərsiniz, bilmirəm. O deməkdir ki, istənilən ədədin üstü 0, dostlar, 1-ə bərabərdir. Baxın, istəyir min üstü 0 olsun, yenə 1-dir. İstəyir a üstü 0 olsun, yenə 1-dir. Yəni, cüt üstü 0, ona görə biz bura yazırıq 1 ədəd. Söhbət burada cüt ədədlərin üstü 0-dan gedir. Məsələn, nə yazaq? Yazaq ki, yazaq ki, cüt ədəd 8 üstü 0 neçə eləyir? 1. Tək ədədi bizə vermiş olacaq. Tək və cüt ədədlərin burada danışacağımız hissəsi bu qədər. Gəlin indi misallar üzərində bizə qarşımıza necə tip misallar çıxa bilər, onlar haqqında danışaq. Deməli, sual 1-ə baxaq. Deyir, n və n tək natural ədədlər olarsa, ifadənin hansının qiyməti cüt ədəd olar. Bu tip misallarda nə edirik? N və n tək natural ədədlər deyil. N-ə deyək, ikisi də təkdir, düzdür. N-ə deyək 1, n-ə də deyək 3. Və hesablamağa başlayaq. N-lə n-in hasili, yəni 1 vurulsun 3. Cavab elədi 3. N, yəni 3 üstə gəlinsin, 2 vurulsun 1. Cavab elədi 5. 3 vurulsun 3, üstə gəlinsin, 2 vurulsun 1. Cavab elədi 3-ün 9 üstə gəl, 2, 11. 2 vurulsun, 3-ün kvadratı 9, üstə gəlinsin 1, cavab elədi 19. Sonra 3, üstə gəlinsin 3, biraz burada cəhdləşirəm, day m-in kubu, 1-in kubu yazmıram. 3 üstə gəlinsin 3, cavab elədi 6, m-in kvadratı 1, üstə gəlinsin 2, 3-ün də 6, elədi 7. Deməli, bizdən nəyi soruşurdu? Deyirdi ki, qiyməti cüt ədəd olsun. Bunlar tək olanda. Bu deyil. Deməli, m-in deyil. N üstə gəlir 2-m də deyil. Çünki təkdir. Bu da deyil. Bu da deyil. Bəli, budur. Bu da deyil. Niyə? Çünki baxın, m-lə n-in tək qiymətində cavabımız 6 elədi. Yəni, cüt ədəd elədi. Bu tipli misallar bu cür həll olunur. Bir də sual 2 tipi var. Sual 2 tipində nə deyir? Deyir ki, 3x minus 1-in mörtəzə kvadratı ifadəsinin qiyməti cüt ədəd olarsa, təbii ki, x də daxildə natural ədəddir. İfadələrdən hansının qiyməti cüt ədəd olar? İndi, mən nə bilməliyəm? Mən bilməliyəm ki, bu ifadə cütdürsə, baxın, 3x çıxılsın 1-in mörtəzə kvadratı cütdürsə, buna cüt deyir. Bilməliyəm ki, x-ın cüt qiymətində mi bu cütdür, yoxsa tək qiymətində mi cütdür? Bunu necə bilirəm? Bir dəfə x-a 1 deyirəm, yəni tək ədəd. Baxın, bura tək yazıram. 1 deyirəm. Niyə yazıram? 3 çıxılsın 1-in mörtəzə kvadratı, o deyilir 2-in kvadratı, cavab elədi 4. Düzdür. Məsələn, 1 yox, 3 qoyuram. 3 üçün 9 çıxılsın 1, 8, 8-in kvadratı 64. Yenə cüt ədəd çıxmış oldu. Cüt. Bir dəfə də cüt ədəd qoyuram. X bərabərdir 2. 3-2-nin 6 çıxılsın 1-in mörtəzə kvadratı, o deyilir 25. Aha,
tək oldu. Deməli, bizdən zaten demişdi 3x çıxılsın 1 mörtəzi kvadratı bizə cüt verir. Deməli, nə vaxt cüt çıxdı? Tək qiymət qoyanda. Deməli, x'in tək qiymətində bu ifadə cüt olmuş oldu. Deməli, mənim buradan biləcəyim məqam nə imiş? X bizdə tək imiş. İndi x'in tək olduğunu mən bilirəm. Deyir ki, aşağıdakı ifadələrdən hansının qiyməti cüt ədəddir. X'i tək götürək. 1 götürək və davam edək. 3 götürək bu səfər. X'in yerinə 3 götürürəm. Çünki tək ədəddir və davam edirəm. 9 çıxılsın 9. Üstə gəlsin 1. Cavab elədi burada 1. Cüt ədəddir mi? Xeyr. Cüt ədəd deyil. Buradan. Cüt ədəd deyil. 9x'in kvadratı. 9, 9'un 81. 81'dən də çıxandı 6'ını 75. Düzdür mü? Ümid edirəm, düz həll edirəm. Burada da cavab cüt ədəd olmadı. Sonra 5x'in. 5 üçün 15. 15 çıxılsın 18. Mənfi 3. Mənfi 3 də cüt ədəd deyil. Çünki 3 cüt ədəd deyilsə, mənfi 3 də cüt ədəd deyil. 6 üçün 18 üstə gəlsin. 5, 23. 23 cüt ədəddir mi? Xeyir, cüt ədəd deyil. Bunu deyək, 7 vurulsun 9, üstə gəlinsin 5 üçün 15. 7, 9-u neçə edirdi? 63. 63 üstə gəlinsin 15, cavab elədi 78. 78 cüt ədəddir mi? Bəli, cüt ədəddir. Deməli, ifadələrdən hansının deyir? Cavab 7x kvadratı üstə gəlinsin 5x. Bu şəkildə həll edildi. Davam eləyək. Baxaq görək bir slaydımızda qalıb mı? Qalmayıb. Deməli, mövzumuzun artıq sonuna gəlib çatdıq. Ümid eləyirəm, gözəl şəkildə mövzumuzu mənimlə yazaraq öyrəndiniz. Video bitdiyinə görə indi dala qayıdın və həmin misalları köçürdün və bu zaman artıq videoya baxmadan onları həll etməyə çalışın. Və daha sonra videonu təkrar oynadıb yoxlayarsınız. Buradakı bu misalları öyrəndinizsə, test bankındakı artıq bu mövzulara aid istənilən sualı həll eləyə bilərsiniz. Çünki mən sizə bütün qaydaları dedim. Sağ olun, gələn dərsimizdə natural ədədlərin növbəti hissəsində görüşənə qədər.